Salam, xəbərlərə baxırsınız, əvvəlcə anonslarla tanış olaq. Təqaüdçilərə şad xəbər, pensiyalar artdı. Prezident İlham Əliyev yeni qurum yaratdı. Əli Həsənovun vəziyyəti ağırlaşdı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Sosial Tədqiqatlar Mərkəzinin yaradılması haqqında fərman imzalayıb. Mərkəz ictimai məsələlərin araşdırılması ilə məşğul olacaq. İctimai məsələlərin araşdırılması üçün yeni qurum yaradıldı. Prezident İlham Əliyev Sosial Tədqiqatlar Mərkəzinin yaradılması haqqında fərman imzalayıb. Mərkəzin yaradılmasında əsas məqsəd ictimai əhəmiyyətli məsələlərin araşdırılması və ictimai rəyin öyrənilməsi üçün əlavə vasitə yaratmaq, bu sahədə təhlil, tədqiqat və proqnozlaşdırma işinin səmərəliliyini artırmaq, sosial tədqiqatlarda müasir informasiya texnologiyalarından və qabaqcıl elmi metodoloji yanaşmalardan istifadəni genişləndirməkdir. Fərmana əsasən, Sosial Tədqiqatlar Mərkəzi publik, hüquqi şəxs kimi fəaliyyət göstərəcək və ictimai münasibətlərin inkişaf dinamikasının sistemli təhlilini aparacaq. Bu sahədə mövcud tendensiyaları müəyyənləşdirəcək və dəyişiklikləri proqnozlaşdıracaq. Pensiyalar artacaq. Prezident İlham Əliyev əmək pensiyalarının sığorta hissəsinin indeksləşdirilməsi barədə sərəncam imzalayıb. İqtisadçı ekspert Rövşən Ağayev sərəncama münasibət bildirib. Dünən Prezident İlham Əliyev əmək pensiyalarının sığorta hissəsinin indeksləşdirilməsi barədə sərəncam imzalayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırılıb ki, 2018-ci il üzrə orta aylıq nominal əmək haqqının Azərbaycan Respublikasının Dövlət Statistika Komitəsi tərəfindən müəyyən edilən illik artım tempinə uyğun olaraq 2019-cu ilin 1 yanvar tarixinə bütün növ əmək pensiyalarının sığorta hissəsinin artırılmasını təmin etsin. Fərdi uçot sistemində fərdi hesabların sığorta hissəsinə toplanmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsini həyata keçirsin. Bəs sözü gedən sərəncam pensiyaların artımına necə təsir göstərəcək iqtisadçı ekspert Rövşən Ağayev bu barədə açıqlama verib, o bildirib ki, ölkə başçısının sözü gedən sərəncamı qanunun prosedurundan irəli gələn məsələdir. Əmək pensiyası haqqında qanunun 29-cu maddəsinə əsasən pensiyalar ildə bir dəfə orta aylıq əmək haqqının səviyyəsinə görə indeksləşdirilir. Ötən il orta əmək haqqı 2,9% olub, yəni indeksləşmədə 2,9% səviyyəsində aparılacaq. Bildiyiniz kimi, pensiyalar iki hissədən ibarətdir, baza və sığorta hissəsi. Baza hissəsi qanunla 110 manatdır. Sığorta hissəsi isə işçinin stajına görə qazandığı əmək haqqına uyğun olaraq hesablanır. Sözü gedən sərəncam pensiyanın sığorta hissəsinə aiddir. Bugün kim 200 manat pensiya alırsa, onun 110 manatı baza hissəsi, yerdə qalan 90 manatı isə sığorta hissəsidir. İqtisadçı Qubad İbadoğlu öz Facebook hesabında artımla bağlı hesablamasını bölüşüb. Onun hesablamasına görə pensiyalar hər 100 manata 3 manat, hər 50 manata isə 1 manat 50 qəpik artıb. Bu ilə qədər 150 manat pensiya alan bundan sonra 154 manat 50 qəpik, 200 manat pensiya alan isə 206 manat alacaq. Erməni terrorçu Avakyana qoyulan abidə ətrafında etirazlar səngimək bilmir. Bugün Tbilisidə Gürcüstan parlamentinin önündə azərbaycanlıların və gürcülərin birgə dinc etiraz aksiyası keçirilib. Tiflisdə Gürcüstan parlamentinin binası qarşısında Qarabağ separatçısı Mikhail Avakyana büstün qoyulmasına etiraz olaraq azərbaycanlıların və gürcülərin birgə etiraz aksiyası keçirilib. Xəbərə görə aksiya iştirakçıları büstün ucaldılmasının qanunsuz adlandıraraq onun götürülməsini tələb ediblər. Aksiyada azərbaycanlı gənclər, tələbələr, iş adamları ilə yanaşı gürcü gənclər, politoloqlar, Abxaziya müharibəsinin veteranları da iştirak ediblər. Etirazçılar əllərində Azərbaycan və Gürcüstan bayraqlarını tutublar. Onlar bildiriblər ki, Mikhail Avakyana büstün qoyulması Azərbaycan-Gürcüstan münasibətlərinə xələl gətirmək məqsədi ilə ermənilərin həyata keçirdiyi növbəti təxribatdır. Ayşələrim, hamınız əlimizi qaldırın, bakın təhkimlərə, bakın təhkimlərə. Özgə-özgə fikirli adamlar da var. Hamımız birlikdə bunu tələb ediləcək, axırata da gedəcək bu heykəlin yox olmağına. Ayşələrim, hamınıza birliyə çağırıram. Çox təəssüflər olsun ki, seçki qabağı kampaniyada xanım Salama Zurabaşvilinin birinci siqnalı orada verdi və orada türklərin və azərbaycanlıların əleyhinə ermənilərə bir deməli ipucu verdi. Minister Ebida, Sakartvelu, Songhetis, Sakartveluşa, Azəbuli, Elçida,
Adgile vurur, xeyli soplurdu, darmad gelinlerdi. Venezuela'da dövlət çevrişi olmasına baxmayaraq Azərbaycana səfir göndərilməsi ləngiməyib. Maraqlıdır, görəsən yeni səfir hansı prezidentin göstərişlərini yerinə yetirəcək? Rusiyanın və Türkiyənin dəstəklədiyi Maduro'nun, yoxsa ABŞ və Avropanın dəstəklədiyi Guaido'nun? Venezuelanın Azərbaycanda ilk səfiri Christopher Berroteran Bakıya gəlib. Diplomat etimadnaməsini Xarici İşlər Naziri Elmar Məmmədiyarova təqdim edib. Xatırladaq ki, Venezuelanın Azərbaycandakı səfirliyi ötən ilin mart ayında açılıb. Bundan əvvəl diplomatik missiyaya müvəqqəti işlər vəkili Pedro Argenis Sanchez Flores rəhbərlik edirdi. Artıq neçə müddətdir xəstəlikdən əziyyət çəkən məşhur meyxanaçı Ağa Kərim Novruzovun səhhəti ilə maraqlanan Heydər Əliyev fondu meyxanaçının müalicəsini öz üzərinə götürüb. Heydər Əliyev fondu meyxana ustası Ağa Kərim Novruzovun müalicəsi ilə bağlı xərcləri öz üzərinə götürüb. Məlumata görə ailəsi maddi vəziyyəti ilə əlaqədar Ağa Kərimin müalicəsinin yarımçıq qaldığını açıqlamışdı. Bununla əlaqədar Heydər Əliyev fondu meyxana ustasının səhhəti ilə bağlı vəziyyəti araşdıraraq ona dəstək göstərəcəyini bildirib. Qeyd edək ki, 2017-ci ilin martından Ağa Kərim insult keçirib. Baş nazirin müavini Əli Həsənovun səhhətində problem yaranıb. Həkimlər onun bir çox orqanında problem olduğunu aşkarlayıb. Baş nazirin müavini Əli Həsənovun səhhətində problem yaranıb. Məlumata görə Əli Həsənov müayinə olmaq üçün bugün Respublika Müalicəvi Diaqnostika Mərkəzinə gedib. Mərkəzin şöbə müdiri Əhməd Memiş Əli Həsənovu müayinə edib. Müayinədən sonra nazir müavininin böyrəklərində, ödündə və digər orqanlarında problemlərin olduğu aşkarlanıb. Əli Həsənov səhhətində yaranan narahatlığa görə bir müddət müalicə alacaq. Bu arada baş nazirin müavini Əli Həsənovun nəvəsi Nail Allahverdiyevin 2017-ci il avqustun 3-də Bakının Heydər Əliyev prospektində törətdiyi yol qəzası nəticəsində yaralanan Mütəllib Tekişin qardaşı İdris Tekişin bu günlərdə verdiyi açıqlamada iddia edilir ki, hadisədən sonra Əli Həsənov və Nailin atası Elman Allahverdiyev yaralananların bütün xərclərini üzərlərinə götürməyə söz veriblər. Lakin bir müddət sonra bu yardım dayanıb və Türkiyə vətəndaşlarına da bildiriblər ki, istəyirsiniz məhkəməyə verin, artıq yardım edilməyəcək. İdris Tekişin sözlərinə görə əgər yardımlar davam etməsə ailə üzvləri ayağa qalxa bilməyəcəklər. O iddia edib ki, məhkəmə proseslərində tez-tez zəng vurub hər cür şərtlərlə razı olduğunu deyən Əli Həsənov da ailənin çəkdiyi əziyyətlərə biganə yanaşır. Ermənistanın baş naziri Nikol Paşinyan islahatlara getmək qərarına gəlib, o 5 nazirliyi ləğv etmək istəyir. Paşinyan 5 nazirliyi ləğv etmək istəyir. Bu barədə o, öz Facebook hesabında yazır. Ermənistanda cəmi 12 nazirliyi olacaq. Hökumətin planlarına görə mədəniyyət, kənd təsərrüfatı, energetika infrastruktur və təbii sərvətlər, diaspora, gənclər və idman nazirliklərinin ləğvi planlaşdırılır. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.